2016-cı ildə yaşayırıq. Bu tarixi təsadüfən xatırlatmadım. 2016-cı ildə Azərbaycanda yaşayan Şəmkirli fermer iddia edir ki, bir neçə ay öncə itən heyvanları hazırda Hacıkənddə məskunlaşan məcburi köçkün ailəsi tərəfindən oğurlanıb. Buna əsas kimi isə məcburi köçkün ailəsinin heyvanlarının telefonla şəkillərini çəkib və oğurlanan heyvanlarına bənzədiyini israr edir. Artıq şərhə ehtiyac yoxdur. Kanal 13-ün müxbiri Teymur Kərimov hadisə yerində olub və onun araşdırmasını sizə təqdim edirik. Mən Qasımov Eynullah, Paşaoğlu, Kəlbəcər rayonu Ağdaban kəndində anadan olmuşam. 93-cü ildən erməni faşistləri işğal eləyəndən Göygöl rayonu Çakət kəndində məskunlaşıb öz halal zəhmətimlə da yaşamışam da dolanmışam. İndi Şəmkir rayonundan polis bir nədə bir vətəndaş maşınla gəlir, nağda deyir ki, mən bu mallar mənimdir, oğurlayıb saxlayırsan. Hə, bu mən də deyirəm mənimdir, o da deyirəm and içməni, Allahın Qur'anı var, bu el var, oba var, cəmaat var, şahidim var da mənim. Buna deyir biz and içdirmirik, bu işi polis əl eləyəcək. Biz qorxuruq Qur'anı, biz and içdirmirik. Hə, onlar anası dedi, oğlanın anası dedi, biz and içdirmirik. Gədə də dedi ki, polis özü həll eləyəcək. Bəs bu məsələ neçə vaxtdan Bu məsələ bir 10 gündür, 15 gündür. Bir dəfə bu Çakət rəisinlə mən heyvanları axtarmağa getmişdim, gecə idi. Getdim heyvan axtarmağa, mənə dedilər, rəsək gəldi ki, də belə işimiz var, Şahin müəllimin səndən işi var. Dedim, yaqın ki, adamdır, nəsə çatı və işidir. Mən dedim ki, heyvanları axtarıram. Bu vətəndaşlar bana dedi ki, sən malımın yerinə gecə. Mən gedim meşədə mənim malımı şəkilli çəkib, nişanlarını örgənib, gəlib mənim öz malımın şəkilli mənə subutu. Günü çəkib, mənim malın oxşuyur, səhər malı saxla, gəlsinlər, baxsınlar. Dedim, onlar da heyvan da oxşuyar. Mən də heyvanları səhər saxladım, gəldi, çovanın arvadın yoldaşını gətirdi. Bir də onun özlərindən bir 3-4-5 nəfər, bir də gədənin maliyyəsinin anası. Dedi ki, dedim, saxladım ki, mala baxın, öz malım da, öz qapı malım. Baxdı, dedi, 5-i mənimdir. Bu 5 dənəsi mən dedim, aşı, albət, mənim halal malımdır, mən bunu sahib verəm, mərəm axı. Bəy, dedi, arxayın oldular ki, malımızı tapışıq, getdilər, daha bir 5-10 gün gəlmədilər. Bir 4-5 gün ərzində bir də buradan zəng gəldi ki, malları saxla və yenə gəlib mala baxırlar. Da mən də şübhəli deyiləm, öz malımı dedim, saxlayın malımı, gəlsin, baxsın. İndi də gəldi, dedi ki, bu nişanda, bu nişanda, indi o qaldırdı, 7 malı. İndi deyir, 7-si də mənim də uğurayıb saxlayırsa. Mən deyirəm, analiz var, indi and içmə var. Cəmaat var. Cəmaat var burada. Elova var. Mənim cəmaat şahidimdir mənim. Allahın Qur'anına inanmırsan, Qur'anı and içim ki, bu mal halal mənim öz qapım malı. Qonşularım da təsdiqləyir ki, hamısı deyir, gedib özümüz and içirik. İmamzadə də gedib qonşularım deyir, and içirik ki, bu mal bir kişinin öz halal malı. Mən Məmmədov Fərman Əloğlu Kərbəcər rayonunun Bağrı kəndindən məcburi köçkün Göygöl rayonunun Çaykənd kəndində məskunlaşmış pensiyaçı müəllim o malı itən malı yeyə duran adamları mən bilmirəm, amma bu malın yeyəsi mənim qızım qızımın malıdır, mən onu Kəlbəcərdən gətdiyim mallardan bir inək, körpəli inək, bir də bir buğaya duran düyə ona vermişəm. O malın nəslindən onun, bax, bunlar əmələ gəlib. İldə onun nə yoldaşı, nə özü Eynullahın heç bir yerdə işləmir. Ancaq o malla məşğul olub, ildə onun qocasından birini ikisini satıb, erkəyindən birini ikisini satıb, həm onların boğazına yem alıb, həm də öz ehtiyaclarını ödəyiblər. Bəs necə oldu ki, bu heyvana bu adam yədirdi? Yəni, bu adamlar elə, ümumiyyətlə, elə malları itib, ikisi üçü bir itib, nəlim, dördü bir itib, gəliblər, yolla gəzməyə gediblər, görüblər, oxşar, mala oxşardı. Şəkilini çəkiblər telefona. Şəkilini telefona çəkiblər, bu səbər aparıb gediblər. Şəmkirin
şeyinə veriblər ki, hə, bizim malımızın başı oradadır, gəlin, gəlin onu tutun. Nə olur gəlib, bütün burada əhali var, cəmaat var, hamısınla bircə-bircə sorğu asınlar, izahat asınlar. Burada haq var, ədalət var, adam elə zor-zorla şey olmur ha. Buradan deyir ki, gəlin, burada şöbə var burada. Xanlarda şöbə var, Kəlbəcərin şöbəsi oradadır, Gəncərin şöbəsi oradadır. Bunlar izahat aparır mı ya? Aparır orada, almır, gedib şeydə deyir Şəmkirə aparırım sizi. Gedim orada döyüm sizi, şey eləyim. Allahın düzgünlüyünə bu mal, qapı malı, bunun malıdır, özlə mən verdiyim malı nəsillendir. Mənim deyəcəyim budur. İlk öncə özünüzü təqdim edirsiniz. Məmməd Oğuz Kemal Ərdəm, mənim qızım, imanı yoldaşıyam. 94-cü ildən o malın cinsinə papam verib, saxlamışıq onu neçə ildir. İldə yaşlandıqca da satıb, məsəl üçün, uşaqlarımı dolandırmışam, ailəmi dolandırmışıq. Məsəl üçün, fəhlə insanlarıq, belə, özümüz-özümüz zorla dolandıran insanlarıq. Bir də gördük ki, bir arvat gəldi, yanında da buranın polisləri şəkil çıxartdı ki, mənə, bu mal sənin mi malıdır? Sifdə, elə bildim, taxlacada girib. Dedim ki, əşdiyim yox, çıxsın, geçsin. Gördüm, yox, bu lap əl çəkmədi. Mən də qayıtdım, dedim ki, hə, mənim malım nədir ki? Şəkilsiniz, sizə kim cəzə verir bunun şəkilini çəkmişsiniz? Dedi ki, bu arvadın malı itib. O deyir ki, dedim, mal oxşayar, bir dənə mal oxşaya bilər. 7 dənə mal bir-birinə ayqadan alım, oxşamaz axı. Hə, o da qayıtdı, dedi ki, hə, ay bacı, yox, başqası verib, kimlə alıbsınız? Dedim, vallaha almamışıq. Quran haqqı almamışıq. Biz bu malı həmin məndə istəmişəm ki, satın barut malları yoxdur, onlardan alıb. Yoldaşım razı olmayıbdır. Dayıla, ondan sonra gördüm, getdi, gəlmədi. İndi arvadla keçən dəfə gələndə bir dəsə polis, polisinə gəldi. Şəmkirin polisi axtı yazır ki, çıxart malı, ver, ver aparılsın. Mən dedim, malı hara verirəm? Mən saxladığım malı nətər verə bilərəm? Qonşu vallaha hamısı 20 ildir Eynullah əlinin qavarı ilə, əyğının qavarı ilə. Ona buna mal otarmanın, dana alıb onda gəlsin, Şəmkirli bir çöldə qalan gəlsin desin mənimdir. Onu Allah götürəm, mənim olan bir dəsə səqiri var. Onun qapısındakı olan mal, Fərman müəllim verən maldır. Özü də hamımız da bilirik ki, bax buradakı cəmat, o qonşu, hamımız bilirik ki, o kişinin halal öz malıdır. Biz heylə tanımışıq. İndi kim nə başa düşür, kim neyiniyib, onda mən onu deyə bilmərim. Mən, yəni, deyirəm ki, onun özünün halal öz mallarıdır. Yəni görmüsünüz malları. Bəli, 93-cü ildən bəri mən o adamı tanıyıram, qonşudur. Yəni tanıyıram ki, o mallar onundur. Bəs iddia olunur ki, sizin bu qonşunuzun malı başqa bir adamındır. Ona haqda nə deyə bilərsiniz? Ola bilməz. Mümkün deyil. Mümkün deyil. Şəmkir rayonunda aparıb məni orada saxlayıblar. Mənə də hələ bir ədə qorxu gəliblər ki, sən bu işi boynundan at. Qoy biz öz işimizi görək. Demişəm, ola bilməz. O adamın özünün halal mallarıdır. Əhmədov Vəli Məhəmmədoğlu özündə Ermənistanlıyam. Nə Kəlbəcər, heç yerin qaçqındır, Ermənistan qaçqındır. Nə vaxtdan burada yaşayırsınız? 94-ün aprelin 10-undan yaşayıram, bu adamlarla da mən qonşuyam burada. Bu qonşunu nə vaxtdan tanıyırsınız siz? Bu qonşu elə 94-ün aprelin, hələ bu burada qalmırdı, aşağı məhlə vardı, orada qalır. Onda təzə ailə qurmuşdu, 2-3 dənə malı. Bir inək, bir düyə, bir danaydı. Ondan artırdı bu adam burada. Yəni bu heyvanları siz burada görmüsünüz qapıda? Mən nağdı görmüşəm, el oldu ki, bax Qurana and olsun, onun malı çox idi. Dedi, mənim 2 tövləm var, gəti orada da bağla. Mənim onda bir danaydı malı. Malım çoxalandan sonra Allah atasına rəhmət eləsin. Bu Məzahir müəllim bu tövlü içmişdi o vaxtı. Dedim, abala, apar Məzahir müəllimin malı yoxdur, apar oraya bağla. Mən bax, belə görmüşəm, həmə haif ki, o şər atanları gərək gətirəkdilər. Mən ağaçla onları burada başına zəziydim. Şər eləyərlər, göydə Allah var, imam var, peyğəmbər var. Bunu unutmayasam. Hümbətovun Sürət Simxanoğlu, 91-ci ildən bu kətdə yaşayıram, Ermənistan qaşqınıyam. Bu qonşumuz Yenulah da 93-cü ildən bu kəndə gəlib, Kəlbəcər qaşqındı. Mən onun inəyini, onun cehizli ailə quranda qaynatası bir dənə inək vermişdi. Yanda da balası. And olsun atamın çörəyinə bax, onunla o damazlığı bərəkət salıb əlinə.
Mən o qonşunun malını neçə dənədir, həmişə də elə görmüşəm. Bu da həmin malların törəməsidir. Həmin malların törəməsidir. Getsin qanından da ananızı götürsünlər, qaynatasının qapısında o malın törəməsindən var. Hamısından. Hə, o kişinin hamısı öz mallarıdır. Mən o kişinin qapısında 93-cü ildən günü bu günə kimi görmüşəm. And olsun atamın çörəyinə. Gəlir yoxdur. Və bu son hadisələr baş verir, yəni bunun üstünə şərlənmə, şəmkirlər. Onun hamısı yalan, hamısı yalan. Bu nə qorqudur, nə pələn. Ama siz bir qonşu kimi təsdiqləyirsiniz ki, həqiqətən bu heyvan bunların qapısında. Bax, həqiqətən, biz onu pastayan yaz, yay, qış bu adamın qapısında görürüz. Mən ona vermişəm, mənim malımı aparıb, elə istəyirik, dəstək istəyirik. Birinin qapısında bir dana görəndə şöhbət edir gərək bunu bir şərlə, bir böhtanam, bir qorqu ilə bunun əlindən alaq. Bunu zəhmətlə mən qazanmışam özümü saxlamaq. Biz dövlətimizdən malımı qovub gəlmişəm, mülkümü qovub gəlmişəm. Ac əyin paltarımdan çıxmışam. İndi burada da iki dana saxlayıram ondan dolanam. Da onu da sən əlindən alana sonra mən nəyə dolanam? Qaynatası verib. Cavan bunlar təzə evləndi, burada evləndilər. Hə, damazlığın fərman qaynatası verdi onu. Nə rüşvət almır, nə devlətdə bir yerdə işləmir. Bax, o maldan satıb, o uşağın onunla dolanır. O malı nəziyyət keçir. O mal təmiz, halal onun öz malı. İndi hanı Çaykəndin polisinin bəlkə 14-15-i dokumenti alın o malı yüzdə Eynulan qabağında görüb bilir Eynulan malı. Niyə qaçıb gizlər? Səndən çox bilir. Sər gedicik yolda birinə də, bu qədər aldın, bir qonaqlıq da mənə bilir. Babşı, bu şöbədə polis yoxdur.